Bəli, bugün Brüsseldə baş tutan Birləşmiş Ştatlar, Avropa İttifaqı və Ermənistan üçtərəfli görüşündən dərhal sonra Ermənistan silahlı qüvvələri hərəkətə keçərək Azərbaycanın mövqelərinə atəşə tutdu. Buradan da aydın görmək olur ki, Brüssel görüşü Azərbaycanın sülh gündəliyinə mane olmaq cəhdindən başqa bir şey deyil. İzləyək. Brüsseldə Ermənistan iştirakı ilə Birləşmiş Ştatlar Avropa İttifaqı rəsmiləri arasında baş tutan müştərək görüşün məqsədi Ermənistanda revanşist qüvvələrin yenidən alovlanmasına şərait yaratmaqdır. Elə bir neçə saat əvvəl Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Azərbaycanın Tovuz istiqamətindəki mövqelərinin atəşə tutulması bir daha sübut edir ki, Brüssel görüşü daha çox Ermənistanı revanşizmə təhrik etməkdən ibarətdir. Biz hesab edirik ki, bu məsələdə yalnız Cənubi Qafqazda yaranmış Azərbaycanın yaratdığı sülh gündəliyinə mane olmaq məqsədi güdür Brüssel görüşü. Bu bir daha sübut edir ki, bizim regionumuzla bağlı, ümumiyyətlə dünyadakı proseslərlə bağlı Qərbin Avropa İttifaqının tutduğu rol, tutduğu mövqe daha çox ayrıcı xətlərə, daha çox revanşizmin alovlandırılmasına və təəssüflər olsun ki, Ermənistanın bir manipulyasiya aləti kimi istifadə edilməsinə yönəlmişdir. Prezident İlham Əliyev üçtərəfli görüşü Cənubi Qafqaz üçün növbəti təhlükə mənbəyi hesab edir. Son günlər həm Birləşmiş Ştatların, həm də Avropa İttifaqının yüksək vəzifəli şəxsləri rəsmi Bakını inandırmağa çalışırdılar ki, bu görüş Azərbaycanın əleyhinə deyil. Lakin bu görüşün Azərbaycanın və Cənubi Qafqazda iş birliyinin əleyhinə olduğunu görmək elə də çətin deyil. Bununla Azərbaycanı ciddi şəkildə təcrid etmək istədikləri heç kimdə şübhə doğurmur. Görünən isə odur ki, bu məsələdə Ermənistan bir obyekt kimi istifadə edilir. Ermənistanın bu məsələdə bir obyekt kimi istifadə olunması və avantüraya qoşulması təbii ki, Ermənistanın artıq bir müstəqil oyuncu olmadığını, tamamilə Qərbin ABŞ dairələrinin əlində bir manipulyasiya aləti olduğunu sübut edir. Ancaq buna baxmayaraq bizim Azərbaycan liderinin, güclü Azərbaycanın, müttəfiqlərimiz Türkiyə kimi, Türk dünyası kimi müttəfiqlərimizin biz gücünü görürük, buna əminik ki, regionda, istər dünyada bu mənfi prosesləri qarşılaya biləcək, onun qarşısında çıxa biləcək güclər mövcuddur. Lakin bəzi dırnaqarası güclər unutmamalıdır ki, Azərbaycan heç zaman regionları parçalamaq istəyən bu kimi güclərin öz planlarını həyata keçirməsinə ayrıcı xətlərin yaradılmasına imkan verməyəcək. Bugün Azərbaycan regionda sabitlik istəyir. Beynəlxalq hüququn əsas norma və prinsipləri əsasında praktiki sülhə nail olmaq üçün real imkan təklif edir. Sülh müqaviləsinin təşəbbüskarı da Azərbaycan olub, hazırda müzakirə olunan prinsiplərin müəllifi də Azərbaycandır. Rəsmi Bakı bir daha bütün tərəfləri regionda gərginliyə səbəb ola biləcək addımlardan çəkinməyə çağırır. Günel Şahmalı qızı Space Xəbər.